Salam əziz izləyicilər. Bu videoda 5-ci sinif Namazov Riyaziyyatdan Çalışmalar kitabının kütlə bahitləri mövzusunu işləyəcək. Birinci suala baxaq. 1 kilogramın 8-də 3 hissəsi neçə kilogramdır? Kilogramla verib kilogramla istəyir. Ona görə də kilogramı heç nəyə çevirmirik. Elə 1-i 8-ə bölüb 3-ə vururuq. 1-i 8-ə böləndə 0-dan 1000-də 125, 3-ə də vuranda eləyir 0 tam 1375 kilogram. İkinciye bakalım. 4'te 3 setnerin 5'te 3 hissesi neçə kilogramdır? Setnerle verip kilogramla istəyir. Ona göre de setneri kilograma çevirmek lazımdır. Bir setnerimiz 100 kilogramdır. Ona göre de 4'te 3 setneri tapmak için 100'ü 4'e bölüb 3'e vurursan. 100'ü 4'e 25, 3'e de vurdun 75 kilogram. 75 kilogramın da 5'te 3 hissesini tapırsan, 75'i 5'e bölüb 3'e vurursan. 75'i 5'e bölürsen 15, 3'e vurursan 45 kilogram. 1726'ya bakaq. 83 kilogramla 4'te 3 tonun cəmi neçə kilogramdır? Kilogram qalsın yerində. Tonla verib ikincini, nəticəni də kilogramla verib. Ona görə də tonu kilograma çevirmək lazımdır. Bir tonumuz 1000 kilogramdır. 4-də 3 tonu tapmaq üçün 1000-i 4-də bölüb 3-ə vururuq. 250, 250-nin də 3-ə 750 kilogram. 83 kilogramla 750 kilogramın cəmi 833 kilogram eləyir. 5'te 4 gramla 355 milligramın fərqi neçə milligramdır? Gramla verib milligramla istəyir. Ona görə də birinci gramı milligrama çevirəcək. 1 gram bərabərdir 1000 milligram. 5'te 4 gramı 1000-i bölürük 5'ə vururuq 4'ə. 1000-i 5'ə böləndə 200 4'e de vuranda 800 milligram. 800 milligramla da 355 milligramı topluyoruz. 1155 milligram. 1727'ye bakalım. 8 setnerin 5'te 4 hissesi 0,6 tondan neçə kilogram çoxdur? Baxırıq ki, verilənlərin biri setnerle de biri tonla da nəticəni isə kilogramla istəyir. Ona görə də verilənlərin hər birini əvvəlcə kilograma çeviririk. Bir setnerimiz 100 kilogram idi. Ona 8 setnerin 800 kilogramdı. 5'te 4 hissəsini də tapmaq üçün 5'ə bölüb 4'ə vururuq. 640 kilogram eləyir. 800'ün 5'te 4 hissəsi. 0,6 tondan 1 tonumuz 1000 kilogramdı. 0,6 tonumuz 1000'i vururam 0,6'ya. 1000'i 6'ya vuranda 6000. Bir dənə virgüldən sonra bir rəqəmim var. Ona görə də bir dənəsini də ayıranda 600 kilogram eləyir. Neçə kilogram çoxdur? 640'dan çıxıram 600'ün. 40 kilogram çoxdur. İkincisinə baxaq. 0'dan %12 tonla 6 setnerin 4'te 3 hissəsinin cəmi neçə kilogramdır? 1 tonumuz 1000 kilogramdır. Onda 0'dan %12'nin 12 tonumuz 0'dan %12'nin 1000'e vurarıq. 12'ni 1000'e vuranda virgüldən sonra 2 rəqəmimiz var. Ona görə hasildə sondan başlayarak 2 dənə rəqəm ayırırıq. Virgülü qoyuruq. 120 kilogram. 6 setnerin 4'te 3 hissəsi. 1 setnerimiz 100 kilogramdır. 6 setnerimiz 600 kilogramdır. 600'ün 4'te 3 hissəsini tapmaq üçün 4'e bölüb 3'e vururuq. 600'ü 4'e bölürük. 150, 150'ni de 3'e vururuq. 450 kilogram. Cəmi deyir. Ona göre de 120 ilə de 450'ni topluyoruz. Eləyir 570 kilogram. 1728'e baxaq. Mağazada 2 ton 400 kilogram un var idi. Bunun 8'de 5 hissəsi birinci gün satıldı. Qalan un satılan undan neçə kilogram az oldu? 2 ton 400 kilogram bu eləyir 2400 kilogram. Bunun 8'de 5 hissəsini tapmaq üçün 8'e bölürük 5'e vururuq.
2400'ü 8'e bölmek için 24'ü 8'e böldük. 3, 2 tane de 0 koyuruq. 300. Vururuq 5'e. 5 defa 3'ün 15, 2 tane de 0 yanında. 1500 kilogram. Bu birinci gündür. Qalan un deyirsə 2400'dən mütləq 1500'ü çıxırıq. Bu deyilir 900 kilogram. Qalan un 900 kilogramdır. Satılan un isə 1500 kilogramdır. Deyir, qalan un satılan undan neçə kilogram az oldu? 1500'dən də 900'ü çıxırıq. Eləyir 600 kilogram az. 1729'a baxaq. 2 yeşikdə 57 kilogram alma var. Birinci yeşikdə ikincidəkindən 7 kilogram alma çoxdur. Birinci yeşikdə neçə kilogram alma var? Bunu tam isə modeli ilə daha asan olur. Tam isə modeli ilə eləyək. Birinci yeşikdə bir hissə olsun. İkinci yeşikdə bundan 7 kilogram çoxdur. Cəmdə 57 verib. 57'dən əlbəcə bu artığı 7'ni çıxaram. Qalar 50 kilogram. 7'ni çıxdıq. 50 kilogram buradaki 2 hissənin cəmidir. Ona görə də bir hissəni tapmaq üçün 50'ni 2'yə bölərik. 25 kilogram. 25 kilogram birinci yeşikdədir. Birinci yeşikdə. İkinci yeşikdə isə ikinci yeşiyi istəsəydi 25 ilə 7'ni toplayardıq. Eləyərdi 32 kilogram. 1730'a baxaq. Hər biri 1 kilogram 200 gram olan 3 qutu yağın 9'da 4 hissəsi işləndi. Nə qədər yağ qaldı? Hər biri 1 kilogram 200 gram. Yəni 1200 gram. 3 qutu yağ deyirsə vururam 3'ə. 36 yanda 2 sıfır. 3600 gram. 3600 gramında 9'da 4'ü işlənib. Bütöv yağı 9'da 9 hesab eləsə, bunun 9'da 4'ü işləndi, qaldı 9'da 5'i. Elə birbaşa 3600'ün 9'da 5'ini taparam. Çünki qalanı istəyir. 9'da 4 işlənəndir. Əgər 3600'ün 9'da 4'ünü tapsaydım, gərək sonra 3600'dən tapdığım nəticəni çıxardım. Amma burada birbaşa 3600'ün 9'da 5'ini tapıram. Böləm 9'a, vururam 5'ə. 36'ını 9'a 4, yanında 2 0, vurak 5. Bu da eləyir 5 dəfə 4'ün 20, yanında da 2 0. 2000 kilogram, o da bərabərdir 2 kilogram. Nə qədər yağ qaldı? 2 kilogram yağ qaldı. 1731'ə baxaq. Bir bağdan 72 səbət, o biri bağdan isə 80 belə səbət üzüm yığıldı. Belə səbət deyirsə, yəni səbətləri eynidir. Səbətlərin tutduğu meyvə eynidir. İkinci bağdan yığılan üzüm birinci bağdan yığılandan 96 kilogram çoxdur. Birinci bağdan neçə kilogram üzüm yığıldı? Bir bağdan 72 yığılıb, ikincidən isə 80 yığılıb. Görürük ki, 8 səbət çox yığılıb. Səbətlə 8 səbət çox yığılıb. Bəs kilogramla da 96 kilogram çox yığılıb. Demək bu 96 kilogram elə 8 səbətin içindəki meyvədir. Ona görə də 96-nı bölərik 8-ə bir səbətin içindəkini taparıq. Taparıq ki, bir səbət 12 kilogram üzüm tutur. Birinci bağdan neçə kilogram üzüm yığıldı? Üzüm yığılmışdı. 72 səbət üzüm yığılmışdı və hər səbətdə 12 kilogram üzüm tutur. 72-ni vurarıq 12-yə, 864 kilogram üzüm yığıldı. 1732-ci suala baxaq. Bağdan 1260 kilogram alma və ondan 4 kilogram az armut yığdılar. 1260-ı 4 dəfə az bölərik 4-ə. 3, 1, 5. 315 kilogram armut yığıblar. Yığılan meyvələrin meyvə deyilirsə, həm armut, həm də alma nəzərdə tutulur. Ona görə də 1260 ilə 315-i toplayaram. 1575 kilogram meyvə var.
Yığılan meyvelerin 5'te 1 hissesi 1575'in 5'te 1'ini taparam. Bölerim 5'e, vurarım 1'e. 315 kilogramdı. 5'te 1'i 1575'in 5'te 1'i 315 kilogramdı. Ve bunları da her biri 15 kilogram olmakla yeşillere yığdılar. Yani 15-15 böldüler. 315'i bölerim 15'e. Bu da elədi 21 yeşik. Neçə yeşik lazım oldu? 21 yeşik lazım oldu. 1733'ə baxaq. Avtomobilin kütləsi 1080 kilogramdır. Avtomobilə 2 nəfər mindikdə kütləsi 1236 olur. 1236'dan çıxaram. 1080'in 2 nəfərin kütləsi nə qədər idi? 156 idi. Demək bu 2 nəfərin kütləsi, maşına minən 2 nəfərin kütləsi 156 idi. Sərnişinlərin birinin kütləsi digərindən 4 kilogram çox olarsa, bunu tənliyinlə də eləmək olar, amma tam isə daha asandır. Biri o birisindən 4 kilogram çoxdur, cəmləri də ki 156'dır. 156'dan çıxaram bu artığı, 4'ü çıxaram. Eləyər 152 kilogram. 152 kilogram 2 dənə hissənin cəmidir. Ona bir hissəni də tapmaq üçün 152-ni 2-yə bölərəm. Eləyər 76 kilogram. Deyir, hər sərnişinin kütləsi nə qədərdir? Bax, bu birinci sərnişinin kütləsini tapdım. 76 kilogramdır. Amma ikinci sərnişin bundan 4 kilogram artıqdır. 76 üstəgəl 4. İkinci sərnişinin kütləsi isə 80 kilogramdır. Doğrudan da toplayanda 76 ilə 80, 156-nı verməlidir. Verir. Bu videonun sonuna çatdıq. Videomuzun sizə faydası olursa kanalımıza abunə olub videomuza like atmağı unutmayın.